Salam əziz izləyicilərimiz, bugün sizə Masazır qəsəbəsindən yeni bir ev çəkib təqdim edirəm. Evimiz 6 qarajlı, 3 otaqdan ibarətdir. Sənət kopçadır, qaz su işıq daimidir. Belə bir qarajı var. Qoşa daşla tikilib evimiz. Qaraj hissəsini də ev eləmək imkanı var və kifayət qədər qarşısında həyəti var, 2-3 maşın yerləşən. Ev tam hazır şəkildə alıcılarımıza təhvil veriləcək. Evin çılfasad görünüşüdür. İndi isə keçək evin içinə. Evin içinə daha ətraflı tanış olaq. 11 daş kürsüdə tikilib, yəni sərbəst şəkildə qarajına da 2-3 maşın daxil olur. Hündür bir ərazidə yerləşir. Məktəbə, bağçaya yaxındır. Yaxınlığında arazi market var. 569 nömrəli marşrut. Evin yaxınlığından keçir. Evin giriş hissəsidir. Belə bir koridoru var. Koridordan sağda mətbəx yerləşir. Ev gördüyünüz kimi tam hazırdır. Həyətində bəzi işlər qalıb, o da yekunlaşacaq. Burada isə yerləşir qonaq otağı. Yataq otağı yerləşir. Yataq otağı da kifayət qədər genişdir. Pəncərələrin qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Və digər yataq otağı yerləşir bu hissədə. Həqiqətən də çox genişdir yataq otaqları olduqca. Qiymət 50.000 manatdır. Sənət kopçadır. Santa qovşağını görürsünüz. Yəni, çox əlverişli qiymətə satılır. Real acılara endirimlə nəzərdə tutulub, çorlu pol vurulub, tam hazır vəziyyətdə alıcılarımıza təhvil veriləcək. Əlavə, nə sualınız olsa, nömrə olacaq, sən şübə ətraflı məlumat alıb, gəlib evinizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.